Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Ermənistan 1975-ci il xəritəsini buna görə istəyir. Ermənistan tərəfi sərhədlərin delimitasiyası məsələsində 1975-ci il xəritələrindən istifadə olunmasına can atır. Global İnfos xəbər verir ki, bu fikir dəfələrlə erməni rəsmilər tərəfindən dilə gətirilib. Ermənistan Milli Arxivinin keçmiş sədri Amatuni Birabyan yeni bir iddia ilə çıxış edib. Bu xəritələr ən böyük miqyası sahibdilər. Birin 100 minə. Başqa sözlə xəritədə hər bir santimetr 1 kilometr ərazisində göstərilir. Bu cür miqyasda və dəqiqlikdə yeganə xəritədir, o bildirib. Qeyd edək ki, Ermənistan delimitasiya prosesində 1975-ci il xəritələrinə istinad edilməsini istəsə də, Azərbaycan bütün hüquqi əhəmiyyətə malik sənədlərin nəzərdən keçirilməsini tələb edir. Rəsmi İrəvan isə bundan istifadə edərək danışıqları dalana dirəyir. Sərhəddəki sıravi ermənilərlə qurulmuş təmaslar Xankəndi və ətraf ərazilərdə çoxdan baş verməli idi. Yəni 2020-ci ildə əldə olunmuş razılaşmaya görə inteqrasiya prosesləri getməli idi. Amma təəssüflər olsun ki, Ermənistan tərəfi buna getmədi. Eləcə də Qarabağdakı qondarma qurumun dırnaqarası rəhbərliyi də buna razılıq vermədi. Digər qüvvələr də bunlara havadarlıq etdi. Bu sözləri Yeni Sabahca açıqlamasında politoloq Nadir Şəfiyev deyib. O, Azərbaycan dövlətinin sərhəddə həyata keçirdiyi yurisdiksiya siyasətinin yaxın dövrlərdə Qarabağın dağlıq hissəsində də reallaşdırılması məqsədindən söz açıb. Xatırladaq ki, ötən gün Azərbaycanın Xarici İşlər Nazirinin rəhbəri Ceyhun Bayramov da açıqlamasında söyləmişdi ki, bu, Azərbaycan dövləti üçün prioritet bir məsələdir. Təbii olaraq, Azərbaycan dövləti bu istiqamətdə işlərini planlaşdırıb həyata keçirəcək. Amma bunun hansı formada, qaydada və vaxtda həyata keçirilməsi ilə bağlı məlumat yoxdur. Çox güman ki, bununla əlaqədar dövlət qurumları hazırlıqlar aparır və həyata keçirilməsi prosesində problemlər yaranmasın deyə planlar bir qədər məxfi saxlanılır. O əlavə edib, analitik istisna etməyib ki, bugünün özündə Qarabağdakı sıravi ermənilərin təhlükəsizliyinin və inteqrasiyasının təmin edilməsi üçün Azərbaycan xüsusi xidmət orqanları onlarla müvafiq danışıqlar aparır. Hansı qaydada və kimlər tərəfindən aparılmasına gəldikdə isə bu barədə məlumatlı deyilik. Ermənilər də burada iki şeyi başa düşürlər. Birincisi, onların başqa yolu yoxdur və Azərbaycanın buraxılış məntəqəsindən keçmək lazımdır. İkincisi, bu məntəqədən keçmək onlar üçün təhlükəli deyil. Əgər Azərbaycan bugün Qarabağın dağlıq hissəsində öz suveren hüquqlarını bərpa etmək istəsə, reallıqda buna mani olacaq qüvvə yoxdur. Doğrudur, sülh məramlar oradadır. Amma son baş verənlər də onu göstərdi ki, Azərbaycan bir çox əməliyyatları həyata keçirə bilər. Müsahibimizin fikrincə, Azərbaycanın inteqrasiya prosesinin hazırki şəkildə həyata keçirilməsi isə artıq ermənilərin özündən asılıdır. Yəni, özlərini bədbəxt, bizi isə əlavə güc sərf etməyə badər etmək istəməsələr, bu proses sülh yolu ilə həll olunacaq. Yox, əgər bunu zor yolla həyata keçirməyə badər etsələr, gec-tez söylədiklərimiz olacaq. Zənnimcə hadisələr bu istiqamətdə cərəyan edəcək. O ki qaldı Azərbaycan bayrağının Xankəndində dalğalanması ilə Azərbaycanın dövlət orqanlarının təmsilçilərinin hazırda Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərdə fəaliyyət göstərilməsinə, bu müəyyən vaxt tələb etsə də həyata keçiriləcəyinə inanıram. Erməni silahlılarının qurmağa çalışdığı fortifikasiya nədir? Fortifikasiya silah və texnikaların effektiv istifadəsini, qoşunların davamlı idarə etməsini təmin edən şəxsi heyətin və mülki əhalinin mühafizəsi üçün nəzərdə tutulan qurğudur. Bu sözləri axaraza ordumuzun son bir neçə gündə Qarabağda Rus sülh məramlarının müvəqqəti məsuliyyət bölgəsindəki qanunsuz erməni silahlı dəstələrin fortifikasiya qurğuları qurmasına cəhd etməsi haqqında danışan hərbi ekspert Ədalət Verdiyev deyib. Hərbi ekspert fortifikasiya qurğularının inşasının qanunsuz silahlı dəstələrin müqavimət gücünü artırmaq məqsədi daşıdığını qeyd edib. Sözcədən qurğuların inşa edilməsi birmənalı olaraq Qarabağda mövcud olan Ermənistan ordusunun qalıqlarının və qanunsuz silahlı dəstələrin Azərbaycana qarşı müqavimət potensialını artırmaq məqsədi güdür. Əgər onların inşasının qarşısı vaxtında alınmasa, gələcəkdə işğalçı ölkənin qanunsuz dəstələri qismən döyüş potensialını bərpa edə bilər. Bu da düşmən tərəfindən istənilən mühəndis və fortifikasiya qurğularının inşa edilməsinin qarşısını qətiyyətlə əngəllənməli, onlar artilleriyamız tərəfindən darmadağın edilməlidir.
Ukrayna müdafiə qüvvələri Baxmut istiqamətində cinahlarda irəliləməyə davam edir. Telegraf.com xəbər verir ki, bu barədə Ukrayna quru qoşunlarının komandanı General Polkovnik Aleksandr Sirski Telegram kanalında məlumat verib. Baxmut istiqaməti. Müdafiə qüvvələri cinahlarda irəliləməyə davam edir. Düşmən Baxmut yaxınlığında mövqeylərini itirir. Sirski bildirib. ABŞ-ın Müharibə Araşdırmaları İnstitutu da Ukrayna ordusunun Baxmutun şimal və cənub qərbində quru hücumlarını davam etdirdiyi haqqında məlumat yayıb. Ukrayna qüvvələri Baxmutdan 7 km şimal-qərbdə və Baxmutdan 6 km şimaldakı qəsəbələrə daxil olduqlarını deyilir. Hazırda Berxivkada döyüşlər getdiyi bildirilir. Bundan əlavə, Ukrayna qüvvələri Orixova-Vasilivkadan Baxmutdan 11 km şimal-qərbə qədər irəliləyərək Baxmut-Slavyansk avtomobil yolu boyunca yüksəkliləri ələ keçirib. Wagner lideri Yevgeni Prigojin də etiraf edib ki, Rusiya qoşunları Baxmutdan şimal-şərqdə Rozlivka rayonu ərazisində bir sıra mövqeylərini itiriblər. Bəzi məlumatlara görə Ukrayna hərbiçiləri Klişivkanın qərbindəki mövqeylərdən rusları sıxışdırıb çıxarıblar. İSV qeyd edir ki, hazırda bu qəsəbədə Rusiya xüsusi təyinatları Ukrayna ordusuna qarşı əməliyyat aparır. Qarabağdan köç davam edir. Son 5 gündə Xankəndini neçə erməni tərk edib. Qarabağdakı ermənilər son 5 gündə kütləvi şəkildə Ermənistana gedir. Publikas xəbər verir ki, indiyə qədər separatçı rejim öz mövcudluğunu qorumaq naminə erməni əhalisinin Qarabağdan çıxışına mani olurdu. Lakin əhaliyə sona qədər təzyiq göstərə bilmədilər. Xüsusilə Ermənistanın Laçın postunun götürülməsi üçün beynəlxalq səviyyədə etdiyi cəhdlər baş tutmayandan və Paşinyanın Qarabağ Azərbaycandır bəyanatından sonra erməni əhalinin gedişinə şərait yaradılır. Laçın postundan keçən ermənilərlə bağlı kadrlarda təsdiq edir ki, onlar Azərbaycan qanunvericiliyinə uyğun şəkildə hərəkət edirlər. O cümlədən Azərbaycan mülki şəxslərin sərbəst hərəkətinə tam şərait yaradır. Məlumatlara görə son 5 gündə Qarabağdan 100-ə qədər erməni Ermənistana köçüb. Bunu separatçıların qondarma ambusmanı Qeyqam Stepanyan da təsdiq edib. Son 5 gündə 100-ə qədər erməni Qarabağdan Ermənistana köçüb. 110 nəfər isə Qarabağa qayıdıb. O deyib, Stepanyanın açıqlamasının ikinci hissəsi 110 nəfər erməninin qayıtması təbliğat məqsədi daşıyır. İyunun 5-də yaydıqları məlumatda da iddia edirlər ki, 27 nəfər Ermənistana köçüb, 28 nəfər geri qayıdıb və bununla qayıdanların gedənlərdən daha çox olduğunun görüntüsünü yaradırlar. Birincisi, ermənilərin qayıtması ilə bağlı heç bir fakt, görüntü yaxud informasiya yoxdur. İkincisi, ermənilər mövcud vəziyyətdə Qarabağda qalmaq istəmir. Çünki Azərbaycanın öz tələbləri var və separatçı rejim təslim olmamaq üçün əhalini belə qırğına verməyə hazırdır. Bu baxımdan ermənilərin əsas istəyi qayıtmaq yox, getməkdir. Qarşıdakı dövrdə Ermənistana gedənlərin sayının daha da artacağı gözlənilir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ukrayna Prezidenti Vladimir Zelenski ilə telefon danışığı aparıb. Global Infoaz APA istinadən xəbər verir ki, bu barədə Türkiyə Prezidenti Administrasiyası məlumat yayıb. Qeyd olunub ki, Erdoğan danışıq zamanı Kakhovka bəndində baş verən partlayışı araşdırmaq üçün Beynəlxalq Komissiyanın yaradıla biləcəyini bildirib.